Bismillahirrahmanirrahim. Ve adam ki deyir, mən vallahi bizi bəşər surətinə salıb ki, siz bizi başa düşə biləsiniz. İmam zamanı elə bilirsiniz, qeybətdə qalmağı çox asandı onun üçün. Müntəzirik də Allahın yeryüzündə olan bəndələri hamısı bu günləri imam zamanı gəlişinə intizarında olmalıdır. Elə deyir, elə deyir. İndi bir dəstə tanımır, işimiz yoxdur. Bir dəstə tanıyır, qəsdən inkar eləyir, işimiz yoxdur. Bir dəstənin heç xəbəri yoxdur, işimiz yoxdur. Bir günləri dünyanın hamısı müsəlman olsaydı, hamısı imam zamanı gözləyəcəkdi, gözləməyəcəkdi. Gözləyəcəkdi. O imam zaman özü də o müsəlman İmanlardan biridir, biridir. Pəs o intizar ki var, onun ən böyük amili imam zaman özüdür. Əgər orucluq gəlirsə, o orucluğun əvvəlindən axırına yer üzündə ən yüksək səviyyədə o orucluqdan fəzilət aparan kimdir? İmam zaman. Gündəlik 5 vaxt namaz qılınırsa, o 5 vaxt namazdan ən çox fəzilət aparan kimdir? Yenə imam zaman. Allahın insanlara vacib elədiyi bütün əməllər, nəhy elədiyi bütün əməllər, ibadət, dua, zikr, hamısının fəzil, hamıdan çox fəzilət aparan imam zamandır. İntizar özü də ibadətdir. İntizarul fərəci ibadətun. Hədrət Peyğəmbər hədislər varımızdır. O fərəci gözləmək ibadətdir. Zikru əliyyün ibadətun. Əlini zikr eləmək ibadətdir. Bəs əgər qərardırsa biz müntəzirik, imam zamanı gözləyirik, imam zaman özü də müntəzirdir. O kimi gözləyir? O da məsələsinin həll olmağını gözləyir. İcazəsini gözləyir. Ya o da bizi gözləyir. Biz onu necə gözləyirik? O bizi necə gözləyir? Biz onu gözləyirik ki, gəlsin. O da bizi gözləyir ki, biz adam olaq sonra gəlsin. Elə deyir. Yoxsa hamı indi imam zamana layiq şii olsa, ondan mömin olsa, ondan sonra ləyaqətli dost olsa, imam zaman qeybətdə niyə? İmam zaman qeybətə çəkilməyən bəlkə bilmirsiniz nədən ötürü çəkilib. Nə oldu imam zaman qeybətə çəkildi? Öldürürlər, çəkildi. Elə deyir. Biri də o idi. Qovdular, o quyuya tullandı da. Görməmişsiniz Samirrada nə qədər Vəhhabi məlunların əlində işğal olunmamışdı. Gedmişsiniz, görmüşsünüz də quyunu da. Şimdi bağlaya da bilmirlər ağzını. Allah onlara o imkanı vermir, o düşüncəni vermir. Ya deyək, o şəraiti yaratmır, gəlib. Necə o Kəbədə əleyhissalamın o dünyaya gələn divarın məsələsi, o da onun kimi. Öldürürdülər, qaçdı. İndi ağa görsə ki, onu müdafiə eləyən var, nədir? Elə gələr də, niyə qalmalı? İndi sizə işimiz yox, bir tərəfi də Allahın bəzi məsləhətləri var, işimiz yoxdur. Amma birdən insan Allah, insanın heç bir istəyən Allah cavabsız qoymayıb. Bir dənə şey göstərin ki, Allah onu cavabsız qoyub. Heç nə yoxdur. Əgər cavabsız qalır söz günahımızdır. Keçən dəfə, o dəfə cümədə söhbət eləyəndə dedim, Rəcəb Əl-Xəyyat deyir, gördüm bir dənə ana ilə, bir dənə ata uşağından ötürü ki, can verir uşağı. Allaha elə yalvarır ki, day Peyğəmbərin də uşağı ölsəydi, bundan artıq yalvara bilməzdi Allaha. Yəni, bəndə ilə Xaliq arasında, abid ilə məbud arasında olan ən yüksək səviyyəli razıniyaz və istək. Bundan artıq bəndənin qüdrəti yoxdur Allahdan bir şey istəməyə. Çox maraqlıdır, niyə Allah bunu eşitmir? Deyir, qoşuldum o aləmi mənaya, gördüm ki, orada bir dənə heyvan diyanıb Allaha, deyir ki, Allah nə badə bunun uşağına şəfa verəsən, ha? O mənim uşağımı gözümün qabağında məliyə məliyə öldürdü. Əgər nəsə istədiyimizə mənfi cavab varsa, hamısı öz günahımızdandır. Ola bilməz. Biri görsən, nə bilim də, marojuna düşür gölünü Allahdan istəyir, görsən elə heç nədən gəldi çıxdı. Nə bilim, hərə bir şey. İndi biz əgər imam zamanı həqiqi istəsəydik, gələrdi, deməli həqiqi istəmirik. Ya o dediyim məsəl kimi, elə bir cinayət eləm. Biz qovmuşuq da ona görə də gəlmir. Biz gələk, o qədər Həzrəti Adəm, neçə min il ağladı, Allah səsini eşitdi. Ya nə qədər tövbə eləyənlər var, ha? Quranda bəzi tövbə eləyənlərin barəsində aya var. Gedib çöldə özünü iplə bağlamışdı, açsız orada gecə gündüz nalə eləyirdi. Düşürdü, qalırdı, canında hərəkət də olmurdu. Quşlar gəlirdi, qonundu üstürə, leş əvəzinə dimdiləyirdilər onu, didirdilər. Görsən, tövbəsi qəbul oldu. Əgər bizim də nisbət tövbəmiz o cür olsa, ona tövbəmiz o nisbətdə olsa, bizim də Allah-u Teala cavabımızı verər.
En az uyumumu da olmasa ferdi şekilde bir görüşümüz olar ya nasıl bir şey hisseler. Bizim günahımızın neticesindedir. Ama bu ona göre gelmir ve bizim düzelmemizi gözleyir. Ve bu meselede de, intizar meselesinde de hamdan çok ibadet, savab aparan, ondan sonra fəzilet aparan yine ne deyim? İmam Zaman özüdür. Ağa özüdür. İndi biz bunun dirisin gözləyək, ölüsünün nə bilim mövludun keçirdək, qədrin biləy, neyiləy, hamısı da fəzilətdir. Hamısı fəzilətdir, onun fərqi yoxdur ki. Bir dəstə adam ölüyünlə diridə fərq qoyurlar, çox əfsus ki, özlərinin ölülüyündə, diriliyində fərq qoymurlar.